علي فصاحة علي بلاغة علي كرامة مولا. Ölkə qadınlarının bir qrupu və məclisin qadın deputatları ilə görüşdə çıxışda. 23 noyabr 1994-cü il. İslam Cümhuriyyəti qəzeti. Pəhləvi şahlığı quruluşunda elm mərkəzlərinin sağlam olmaması. Bizim hamımız, xüsusən də bu cəmiyyətin qadınları, böyük və mərhum rəhbərin, yəni böyük imamın missiyasının və sözünün qədrini bilməli, haqqını ödəməliyik. O, özünün qiyamı və hərəkəti ilə İslamın dəyərlərini və əzəmətini irəli sürməklə erkən İslam çağının şəxsiyyətlərinin parlaq simalarını, o cümlədən Fatimə-i Zəhranı tanıtdırmaqla bizi və hamıdan çox bizim qadınlarımızı diriltdi. Qadın, özünü satmış mənfur şahlıq quruluşunun cəmiyyətində həqiqətən və bütün cəhətlərdən məzlum idi. Əgər qadın elm sahəsinə qoşulmaq istəsəydi, gərək dindən, təqvadan və iffətdən keçəydi. Məyər müsəlman bir qadın universitetlərdə, təhsil ocaqlarında, elm və mədəniyyət mərkəzlərində asanlıqla öz hicabını, mətanətini və vüqarını qoruya bilərdi. Məyər bu mümkün idi? Məyər olardı ki, müsəlman bir qadın Tehranın və digər bəzi şəhərlərin küçələrində İslam mətanəti və vüqarı ilə, yaxud hətta yarımçıq hicabla, asanlıqla yol yersin və qərbin sovqatı olan fəsad və pozğunluğa alışanların, tüfeylilərin, dilinin və hərəkətinin zərərindən qorunsun. Elə bir iş görmüşdülər ki, bu məmləkətdə qadınların çoxu üçün elm əldə etmək mümkün deyildi. Gərək hicabı açaydılar. Təqva və İslam vüqarından imtina edəydilər. Siyasətdə və ictimai fəaliyyətlərdə də belə idi. Əgər bir qadın şahlıq dövrünün İranında ictimai və siyasi postlardan birinə yiyələnmək istəsəydi, gərək hicabından, iffətindən, vüqarından və müsəlman qadının mətanətindən keçəydi. Əlbəttə, bu qadının özündən və istedadının necə olmasından asılı idi. Əgər çox zəif olsaydı, dərinliyə qədər sürüşəcəkdi. Əgər özünü qoruyan olsaydı, müəyyən həddə özünü saxlayacaqdı. Amma daimi olaraq, ictimai mühit tərəfindən günbəgün artan təzyiqlərlə üz-üzə qalacaqdı. Bizim cəmiyyətimiz belə idi. Ölkə qadınları ilə görüşdə çıxışdan 16 yanvar 1990-cı il. Kişilərə qarışmadan və əxlaqsızlığa uğramadan qadınların elm öyrənməsi. Siz qadınların dünyaya sözünüz var. Bu sözü dəqiq şəkildə yazın və dünyaya verin. Söz də təkcə dillə, şifahi və ya yazılı yox, daha çox əməli sözdür. İranın qadınları, xüsusən də elmin müxtəlif fənlərində İslam çərçivəsində, İslam hökmləri və hamısından mühümü hicab çərçivəsində hərəkət edə bilən şəxslər gərək dünyanın qadınlarına, qızlarına və qadın tələbələrinə əməli surətdə başa salsınlar ki, elm pozğunluq demək deyil. Elm öyrənmək üçün qadın və kişi münasibətlərində əxlaqi meyyarlara qarşı laqeydlik zəruri deyil. Bu meyyarlara tam riayət etməklə də elm öyrənmək, yüksək məqamlara çatmaq olur. Sizin varlığınız İslamın qlobal mesajından bir nümunə kimi göstərilə bilər. Bəli, mən də qəbul edirəm. Dediniz ki, bugün dünya dinlərin sözünün nə olduğunu bilməyə can atır. Dünya dinləri arasında cəmiyyəti kompleks şəkildə qura bilməsini iddia edən din İslamdır. Bugünkü məsihlik və digər dinlər bu iddianı eləmirlər. Lakin İslam iddia edir ki, bir ictimai quruluşun təməl sütunlarına malikdir. Bu sütunları yerində oturda və bu sütunların əsasında bir ictimai quruluş, bir sağlam və mütərəqqi cəmiyyət ucalda bilər. Biz bütün sahələrdə, o cümlədən elm öyrənmək sahəsində, eləcə də bununla bağlı olan qadın
ve elm meselesi sahasında göstermeliyik ki, İslam bu bacarığa malikdir. Ölkənin qadın həkimləri ilə görüşdə çıxışda 16 yanvar 1992 yanlış ənənələr səbəbindən qadınların İslam təlimlərindən məhrum qalması. Keçmişdə mövcud olan müxtəlif ictimai ənənələr səbəbindən qadınlar İslam qaynaqlarını öyrənməkdə kişilərə nisbətən çox uzaq qalmışdılar. Bu səbəbdən qadın cinsinin həqiqi İslam mədəniyyətindən, eləcə də bəşər elmlərindən məhrumluğu kişinin məhrumluğundan çox olmuşdur. Deməli, təlim-tərbiyə, elm və bilik sahəsində çox işlər görülür.